Bismillahirrahmanirrahim ve bihi nestaîn innehu hayrun nasirin ve mu'in. La havle ve la kuvvete illa billahil aliyyil azim ve ufevvizu emri ila Allah innallaha basirun bil ibad. Summe salatu ve selamu ala seyyidina ve nebiyyina Muhammed ve ala alihi tayyibin tahirin el ma'sumin siyama baqiyetillahil azam. Ruhi ve ervahul alemin li turabi meqdemihil fida. Selamun aleyküm ve rahmetullah. Aziz Müslümanlar, aziz bacı ve kardeşler, bizi izleyen her bir insanı bu veriliş vasitesiyle selamlayıram. Bu əqaid derslerində sizleri hoş gördük. Yine Allah'a həmd ve sena edirəm. Şükürler olsun ki, belə bir fürsəti bizim ixtiyarımızda qərar verdi. Üsulüddin barəsində olan əqaid ve inanclarımız barəsində olan derslerdə siz aziz Müslümanların, siz əziz bacı və qardaşların xidmətində olaq. Bugünkü dərsimizin mövzusu kəlam eliminin tərifi, mövzusu və faydası barəsindədir. Əvvəla bunu qeyd edim ki, biz keçən dərslərdə işarə etdik ki, əqaid barəsində olan elmin bir adı kəlam elmidir. Üsulüddin elmi də deyilir, Əl-Məsləku fi Üsulüddin, hətta Əllamı Hillinin belə bir kitabı vardır ki, Üsulüddin barəsində məsləkimiz, yəni bizim inanclarımız barəsində. Əqaid bəzi kitabların, elə inanclarımız barəsində yazılan əqaid və etiqadlar ünvanında yazılıb, amma məşhur budur ki, alimlər arasında bu elmin adı Allah barəsində, din barəsində, peyğəmbərlər, Allahın sifətləri, imamət, tohid, ədil, məad barəsində bəhs olunan elmin adı kəlam elmidir. Biz istəyirik ki, bu dərsimizdə kəlam elminin tərifi nədən ibarətdir? Kəlam elminin mövzusu nədir? Kəlam elmində nədən bəhs olunur? Və bu kəlam elminin nə kimi bizim həyatımızda faydası vardır və bu elmi nə üçün biz oxumalıyıq? Diqqət yetirin, kəlam elmi dedikdə, məlum olduğu kimi məqsəd Allah barəsində və Allahın feilləri barəsində bəhs olan elmdən söhbət gedir. Lakin kəlam elminin tərifində üç mühüm nöqtəyə işarə edirlər. Buyururlar ki, kəlam elminin birinci vəzifəsi budur ki, din barəsində, inanclarımız barəsində olan məsələləri biz üçün izah etsin. Tohiddən məqsəd nədir? Tohidi zati, tohidi sifati, tohidi əfali, kəlam elmi, əqaid elmi, üsulüddin elmi gərək əvvəlinci vəzifəsi budur ki, bu kimi məsələləri bizə izah eləsin. Tohidi zati ilə sifati ilə nə fərqi vardır? Sifati subutiyyə, sifati səlbiyyə, sifati subutiyyə nədir? Sifati səlbiyyə nədir? Gərək bunu izah eləsin. Çoxları bilmirlər bunu. Bir halda ki, bizim vəzifəmizdir bunu bilək. Hansı elm bunları bizə öyrədir, bizə izah edir? Kəlam elmi, əqaid elmi, üsulüddin elmi gərək bunu bizə öyrətsin. Bəs buna əsasən, kəlam elminin birinci vəzifəsi tozihdir. Tozih, yəni izah etmək. Nəyi izah edir? Bizə inanclarımızı izah edir. Tohidin mənası nədir? İmamətdən məqsəd nədir? Ədil nədir? Məaddan məqsəd nədir? Cənnət, cəhənnəm və bəzi məsələlər var ki, çox təəssüflər olsun ki, hətta bəzi dindarlar belə və mütədəyyin insanlar belə bu məsələlərdə məlumatı yoxdur. Məsələn, rəcəət nədir? Rəcəət, yəni öldükdən sonra İmam Zaman Aleyhisselamın zuhurundan sonra bəzi insanların qayıdışına rəcəət deyilir. Bu rəcəət mümkündür, mümkün deyil. Əqil bu mübarəsində sözü nədir? Quranın sözü nədir? Və məhdəviyyət bəhsləri, İmam Məhdi kimdir, nə vaxt gələcək, nə üçün indi hal-hazırda qeybdədir? Bu və bu kimi məsələlərin izahı kəlam elminin öhdəsindədir. Pəs kəlam elminin birinci vəzifəsi budur ki, inanclarımız barəsində olan terminləri bizə izah etsin. Tohidi, imaməti, nübuvvəti, məadı, cənnət, cəhənnəm, bəda, rəcəət, qəza o qədər və bu kimi məsələlər sifati subutiyyə, sifati səlbiyyə. Bu birinci vəzifədir. Lakin kəlam elmi bu terminləri nə əsasında izah etməlidir?
Təbii ki, kəlam elmində alimlər ki, bunu izah edirlər, öz fikirlərindən demirlər bunu. Bəli, özlərinin elmində bunu izah etməkdə, çatdırmaqda öz elmlərindən istifadə edirlər. Lakin bu izahda da gərək Qurana, əqlin möhkəm dəlillərinə və Peyğəmbər və məsum imamların kəlamına istinad edərək izah etsinlər. Ki, İmam Əli Əleyhisselam Nəhcülbəlağanın birinci xütbəsində Tohid barəsində, tohidin əhəmiyyəti barəsində, Allaha olan mərifətin əhəmiyyəti barəsində gözəl xütbələri var. Bizim böyük alimlərimizdə, kəlam elmində bu kəlamlara, yəni Əli əleyhissalamın, digər məsum imamların və başda Qur'an ayələrinə müraciət etməklə bu cürə məsələləri izah edirlər. Bəs əvvələn bunu başa düşdük ki, kəlam elminin birinci vəzifəsi, bizim inanclarımızda olan, inanclarımız barəsində olan terminləri izah etmək. Və bu izahlar nə əsasında olmalıdır? Təbii ki, bu izahlar başda Qur'an, ikinci əziz Peyğəmbərimizin kəlamına əsasən və sonra məsum imamların və Həzrət Fatimə Zəhra Salamullah Əleyhanın hədislərinə əsasən bunları izah etməlidirlər. Bəs birinci tozih, təbiyin, yəni bəyan etmək, aşkar etmək elə aşkar olunsun ki, heç bir oxucuya, necə deyərlər, naməfhum qalmasın. Yəni, hər bir bir dindar, hər bir müsəlman bu kitablara müraciət etdikdə Üsuliddin barəsində olan bütün, necə deyək, terminlərin mənasının öz həddində başa düşsün. Bu, kəlam elminin qısa olaraq, necə deyərlər, tərifidir. Bəs kəlam elmi bir elmdir ki, orada bizim inanclarımız barəsində olan mətləblər tozih olunur, təbin olunur və axırıncı vəzifəsi və mühüm vəzifəsi elə bu baxımdan da elmi kəlam elmi deyiblər. Budur ki, müsəlman olmayanlar tərəfdən hər hansı bir işqal, irad bizim dinimizə, bizim əqidəmizə olarsa, kəlam elmində o şübhələrdə gətirilir və o cavablandırılır. Bəs kəlam elminin bir ilk vəzifəsi budur ki, bizim öz inanclarımızı bəyan edir, ruşən edir, açıq-aşkar şəkildə izah edir və ikinci mərhələdə əgər hər hansı dinsiz tərəfindən, ateist tərəfindən dinimizə irad, işqal olarsa, kəlam elmi gərək bu cürə şübhələri cavablandırsın. Bu kəlam elminin tərifi, bəs kəlam elmi bir elmdir ki, orada bizim inanclarımız bəyan olunur, izah olunur və dinimizə, inanclarımıza olan irad və işqallar cavablandırılır. Əlbəttə, bəzi alimlər kəlam elmini tərif ediblər. Kəlam elmi bir elmdir ki, o elmdə Allahdan, Allahın feillərindən, Peyğəmbərlikdən, məad barəsində bəhs olunur. Bu da bir tərifdir. Hər halda məqsəd eynidir. İnanclarımız barəsində bəhs edən elmin adı nədir? Kəlam elmi. Əlbəttə, yenə dedim, işarə edirəm ki, bu elmin bir adı kəlam elmidir. Amma bunun kənarında Üsuliddin elmi də deyirlər, etiqad elmi də deyirlər. Hamısından məqsəd eynidir. Amma kəlam elminin mövzusu nədən ibarətdir? Kəlam elminin mövzusu elə məlum olduğu kimi tərifdən də bu məlum oldu. Budur ki, Allahdan və Allahın feillərindən bəhs edir. Yəni, kəlam elminin mövzusu Allah və Allahın feilləridir. Mümkündür, siz deyək, burada peyğəmbərlik barəsində danışılır, imamət barəsində danışılır, məad barəsində danışılır, pəs siz deyək, Allah və Allahın feilləri. Burada bizim alimlərimiz deyirlər ki, kəlam elminin mövzusu Allah və Allahın feilləridir. Peyğəmbərləri seçmək, peyğəmbərləri insanların arasına göndərmək, bu da Allahın bir fiilidir. İmamı da seçməklik Allahın bir fiilidir. Əlbəttə, burada bir mətləni siz əzizlərin də nəzərini çatdırım. Siz əhli təsənnün qardaşların kəlam elminə, etiqad elminə müraciə etdikdə görərsiniz ki, orada çoxları imaməti bəhs etməyiblər. Bunun səbəbi nədir? Çünki onların inancına əsasən, onların etiqadına əsasən imamı seçmək Allahın işi deyil. Elə bu səbəbdən də üçün biz kəlam elmində Allah və Allahın feili barəsində bəhs edirik və danışırıq, imaməti bu elmdə gətirməyin mənası yoxdur. Amma bizim alimlərimiz, şiə alimləri buyururlar ki, necə Peyğəmbəri seçmək Allahın işidir? Allah gərək Peyğəmbəri seçsin. Çünki Allah bilir ki, hansı insan bu məqama ləyaqəti vardır. Elə beləcə də imamı da seçmək Allahın işidir.
Elə buna xatır bizim alimlərimiz əqaid elmində, üsuliddin elmində, elmi kəlamda imamət bəhsində gətirirlər. Buyururlar ki, imamət də peyğəmbərlik məqamı kimi Allaha məxsus olan bir işdir. Elə bu baxımdan da gərək biz əqaid elmində bəhs edək. Əlbəttə inşallah bu bəhsi biz geniş surətdə imamət bəhsində siz əzizlərin nəzərinə çatdıracağıq. İmamət elmi çox, imamət bəhsi çox önəmli bəhslərdən biridir ki, burada işarə etdim ki, əgər bizdən bir nəfər soruşsa ki, kəlam elminin, inanclar elminin, etiqad elminin mövzusu nədir? Bir cümlədə cavab verə bilərik. Kəlam elminin mövzusu Allah və Allahın feilləridir. Məad da, yəni ölümdən sonraki həyat da Allahın feilidir. Nübüvvət, yəni peyğəmbərləri göndərmək də Allahın feilidir. Həmçinin imamət bəhsi. Bəs buna əsasən biz qəbul edirik ki, kəlam elminin mövzusu Allah və Allahın feilləridir. Amma əqaid elminin, kəlam elminin nə kimi faydaları var? Demək olar ki, bu tərif və mövzudan kəlam elminin faydası da biz üçün məlum oldu. Kəlam elminin faydası budur ki, biz, necə deyərlər, bizi yaradan olan Allahımızı tanıyırıq, Peyğəmbər şünaslıq barəsində, məad şünaslıq barəsində mərifət kəsb edirik və əgər inancılarımıza hər hansı bir şübhə, iradə və işqal olarsa, bu elmin vasitəsilə rahat edə bilərik ki, bu sualları cavablandıraq. Diqqət yetirək, əziz dostlar, baxın, hal-hazırda görürsən ki, Şiə cəmiyyətində də, hətta ümumi şəkildə müsəlman cəmiyyətində də görürsünüz ki, bəzi ateistlər, dinsizlər öz mənfi fikirlərini təbliğ edirlər və bizim də cavanlarımız təəssüflər olsun ki, çox rahat şəkildə öz inanclarından, düzgün etiqadlarından əl götürürlər, o məktəblərə tərəf gedirlər. Bəzilər kommunist olur, ateist olur, nə olur, nə olur. Bunun səbəbi nədir? Bunun səbəbi budur ki, biz öz övladlarımıza, biz öz uşaqlarımıza, öz inanclarımızı öyrətməmişik. İmam Sadiq əleyhissalam buyurur ki, cavanlarınızın dadına çatın. O zamanki zamanda murciə batil məzhəblərdən biriydi. İmam Sadiq əleyhissalam buyurur ki, murciə sizin övlad və uşaqlarınızın əqidəsini oğurlamamışdan qabaq, siz onlara haqq olan inancı, etiqadı öyrətin. Hər bir atanın, hər bir ananın, hər bir müəllimin vəzifəsi budur ki, düzgün və doğru olan etiqadı əziz balalarına, öz övladlarına, uşaqlarına çatdırsınlar. Əgər çatdırmasalar, Allah müqabilində məhs oldular. Allah-u Teala Quranda buyurur ki, ey insanlar, özünüzü və öz əhli əyalınızı cəhənnəm ateşindən qoruyun. Necə qoruyaq? Birinci, öz inanclarımızı öyrənməklə. Əgər biz inanclarımızı düzgün şəkildə öyrənə bilsək, vəzifəmizdə də budur ki, gərək öyrənək, hər hansı şübhə, hər hansı irad və işqal nəticəsində biz inancımızı əldən vermərik. Əlhəmdülillah, bizim inancımız, bizim etiqadlarımız o qədər möhkəm əqli dəlillərə söykənir ki, zərrə qədər də eyib işqalı yoxdur. Mümkündür, hər hansı bir irad və işqal bir nəfər edə, mən onu cavablandıra bilmərim. Amma əgər bilseydim, öz inancımı düzgün bilseydim, rahat şəkildə bunların hamısını cavablandırardım. Elə bu səbəbə görə hər bir insanın vəzifəsi budur ki, üsuliddin elmin, əqaid elmin, kəlam elmin bir dövrə oxusun əvvəldən axıra qədər öz inancın möhkəm arqumentlər əsasında, möhkəm dədillər əsasında qursun ki, irad və işqalların müqabilində öz möhkəm və düzgün haqq olan məzhəbindən əl götürməsin. Bugünlük bu qədər, hamınızı Allaha tapşırıram. Vəssəlamu aleykum. Və rəhmətullahi və bərəkatuhu.